Şəhidlərin doğum günlərini onların məzarlıqları üzərində qeyd edilməsi artıq bir ənənəyə çevrilib. Bugün şəhid Teymur Həsənovun doğum günüdür. Onun yaxınları, dostları 32 yaşını Şəhidlər Xiyabanındakı məzarı üzərində qeyd edirlər. Mən tək-tək belə o evladı görərdim ki, bir dəfə mənim qabağımın üstündə. Bir dəfə mənə bir söz deməzdi. Mənim deyəcəyim yoxdur. Uşağı məndən atasını soruşur, mən ona cavab verə bilmirəm. Könüllü yazılıb, məni avladı ki, küçüyə dəvət çağırıblar, özü könüllü gedib. Teymur xatirələrimizdən çıxmır ki, onu xatırlayaq. Bizi ilə yaşayır Teymur. Teymur mərd qardaşımız idi. Bir gündə gedmişik müharibəyə. Heyf ki, bir yerdə qayıda bilmədi. Ağır hisslərdi bizim üçün. Hər hansı sinəsini qabağa verib döyüşən oğlu idi Teymur. Teymurdan səhərə qədər danışıq kifayət eləyəməz. Hamı bura yığışanlar hamı bilir nə cür qəhrəman mərd övlad olduğunu. Biz çox qardaşlar itirmişik, Teymur da. Geç tanıydı, tez itirdiğimiz qardaşımızdı bizim. Şücayətli, mərd, özündən yaşda balacanı, o da alovdan qoruyan oğlanıydı. Teymur ilk qabağa atılanlardan olub. Həmin mövqe çox pis. Mövqeydi, çətin mövqə olub. Ora mən də döyüşmüşəm o yerdə. Teymurcu şəhid olandan sonra. Bir qardaşım mən nə deyə bilərdim? Məndən asılı olsaydı, mən istəyərdim mənim qardaşım hər zaman mənim yanımda olsun. Çünki o mənim arxam, dayağım olubdur. Hər dəfə də təkrar aladığım kimi yenə deyirəm ki, o mənim döyünən ürəyim, vuran qolum olubdur. Hazırda mənim bir qolum kəsikdir. Amma doğum günü olaraq da qardaşımın məzarda yox yanımda olmasını mən daha sevindirərdi. Amma layiqli övladlardan biri olduğu kimi vətənin dar günündə də özü könüllü olaraq səfərbərlik xidmətinə müraciət edib və 27 sentyabrda müraciət edərək 28 sentyabrın gecə saatlarında döyüş meydanına yollanmışdı. Və elə Teymurun bu məzarlıqda təkcə ətrafında Teymurdan başqa iki döyüş yoldaşı və eyni zamanda şəhid olduqları Əsgər Şahin və Xəyal qardaşımın döyüş yoldaşlarıdır və bir yerdə də şəhid olmuşdular. Nə deyə bilərəm? Vətən sağ olsun. Vətəni kimlərsə qorumalıdır. Yəni Teymur və onunla birlikdə 18 nəfər Teymur ikinci dəfə dəfn olundu. Yəni bu bir dəfə ağırdır. Yəni o günləri necə xatırlayırsınız? O günlərində səbəbkarı bildiyiniz kimi Müdafiə Nazirliyində köz başınlıqlardan əmələ gəlmişdi. Səbəbkarlar da oradaydı. Və 18 ailədən mübariz 9 ailə çıxaraq sona qədər sözlərini dedilər və şəhidlərin haqqı olan Şəhidlər Xiyabanını şəhidlərimiz üçün qazandırdıq. Biz bir yerdə qazandırdıq. Çətinliklər oldu. 2 aydan artıq bir müddətdə döymədiyimiz qapılar qalmadı. Yəni, görənlər də özlərini görməməzliyə verirdi ki, bizlərə çatan məlumata görə ki, yəni biz o şəhidləri köçürəriksə, digər rayonlar da tələb edər ki, şəhidlər köçürülsün. Amma çox güman ki, bizim şəhidlərin yeri gördüyünüz kimi o Bakıyarın ətraf rayon və qəsəbələrində olan qəbirsanlıqda dəfn olunan şəhidlərin yerindən çox ağır idi.
Yəni siz də orada çəkiliş aparmışdınız, özünüz də şahidsiniz ki, orada. Yəni şəhidlərə layiq bir yer döyülüdü. Bəzən bizə deyirlər ki, niyə elə deyirsiniz? Orada yüksək vəzifəli adamlar, nə bilim, xalq artistləri, generalların qəbri var. Mən onu deyirəm ki, yenə təsdiq edirəm ki, şəhidlərin heç mən o Bakı rayonlarında və qəsəbələrində dəfn olunan şəhidlərin də ətraflarda olmasını istəməzdim. Ona görə ki, bu vətən üçün budur, görürsünüz, boş bir qəbristanlıqdır. İstəyərdik ki, bütün şəhidlər bir yerdə olsun, şəhidlərimiz unudulmasın. Thank you.